Mesela rengi ne demektir? Sözün etimolojisine dikkat ettiğimiz zaman bunun kadim Türk dillerinde karın demek olduğunu görürük. Dilimizde karın kulluğu, karını otaran, yeke karın, levenk, öz formasına göre karına benzeyen kablara leyen deyilmesi de bununla bağlıdır. Kısacası levenki sözü doldurulmuş karın mənasındadır. Şimdi Aliya Hanım levenkin içini hazırlayır. Orada koz, soğan, alça turşusu, evvel horuzu kaynattı, onun suyu ve horuzu. İstotu əlavə etdi, bir de tuz. Niye ləvəngi deyirlər buna? Ləvəngi, talışca desək, ləvəngi, yəni qarından ağızacan dolur. Bunun mənası belədir. Qarışığı hazırlayırıq, çünki adətən bu tuyuğun içinə doldurulur. Buna görə də ləvəngi deyilən bu, əslində bu adi bir qarışıqdır. Bunu talış dilində qarışığa bəzən qaylə deyirlər. Bizdə deyərlər ki, filan şey qaylə oldu, yəni ki, qarışdı. Adətən tuyuğun içinə doldurulur və yaxud badımcan olsa badımcanın içinə, balıq olsa içinə doldurulacaq. Həmən ləvəngi sözünün dediyim mənası odur ki, yəni qarından ağızacan dolur.